Prezident İlham Əliyevin Türkiyə səfəri başa çatdı. Ölkə başçısının yenidən prezident seçiləndən sonra xaricə ilk səfərini məhz Türkiyədən başlaması iki ölkə arasında dostluq-qardaşlıq bağlarını bir daha nümayiş etdirdi. Səfər zamanı keçirilən görüşlərdə də Türkiyənin həmişə beynəlxalq arenalarda Azərbaycanı dəstəklədiyi, eyni ilə Azərbaycanın da Türkiyə olmayan yerdə Türkiyənin sözünü dediyi, Türkiyənin yanında olduğu xüsusi vurğulandı. Bu dostluq isə nə qədər güclü olarsa, hər iki ölkə də bir o qədər güclü olar. Dili bir, soy kökü bir olan iki ölkə bir yerdə olanda daha güclü olur. Siyasi şərhçilərin fikrincə İlham Əliyevin Türkiyə səfəri də Azərbaycan-Türkiyə birliyini daha da möhkəmləndirəcək. Prezidentin bu dəfəki səfəri zamanı diqqət çəkən sənədlər də imzalandı. Azərbaycan Müdafiə Naziri Zakir Həsənovla Türkiyə Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Ordu Generalı Hulusi Akar Azərbaycanla Türkiyə arasında şəxsi heyəti mübadiləsinə dair protokola imza atdılar. Ticarət sazişi üzrə müzakirələrə dair anlaşma memorandumu, iki ölkənin mədəniyyət mərkəzlərinin təsis olunması, iş mexanizmi və fəaliyyətləri haqqında sazişlə imzalandı. İmzalama mərasimindən sonra keçirilmiş mətbuat konfransında Prezident İlham Əliyev Azərbaycan və Türkiyənin birgə layihələrinin regional əməkdaşlığı möhkəmləndirdiyini, bölgədə sabitliyi təmin etdiyini deyib. Biz qarşılıqlı sərmayə qoyuluşu, yəni yatırım qoyuluşunu da artırırıq. Bugünə qədər Azərbaycan-Türkiyə iqtisadiyyatına hardasa 14 milyard dollar, Türkiyə isə Azərbaycan iqtisadiyyatına 12 milyard dollardan çox yatırım qoymuşdur. Ancaq qardaş ölkələrə bu qədər yatırım qoyula bilər. Yaxın gələcəkdə TANAP-ın açılışı, Star rafineresinin açılışı əlbəttə ki, bizim imkanlarımızı daha da artıracaq. Yaxın zamanda Trans-Anadolu doğal qaz boru hattı TANAP-ın açılışını yapacağız. Bu açılış inşallah Haziran ayının başlarında gerçekleştirilecek ve bu seçim öncesi de gerek milletimize gerekse tüm dünyaya bizim bir müjdemiz olacaktır. Güney Gaz Koridoru'nun önemli bir parçası olan TANAP sadece Türkiye ile Azerbaycan arasında doğal gaz alışverişinde değil, aynı zamanda bütün Avrupa'nın enerji güvenliğine katkı yapacaktır. Azərbaycanla Türkiyənin regionda həyata keçirdiyi layihələr nəticəsində hər iki ölkə Avropanın enerji təhlükəsizliyində mühüm rol oynayan faktora çevrilib. Azərbaycan-Türkiyə əlaqələri təkcə enerji sektoru ilə yekunlaşmır. O cümlədən nəqliyyat dəhlizlərinin və bütövlükdə iqtisadiyyatın diversifikasiyası istiqamətində ciddi addımlar atılır. Ən mühümü odur ki, strateji ortaqlıq deyilən sazişə uyğun olaraq hər iki ölkənin siyasi rəhbərliyi hər iki ölkənin həyatına dair ən aktual məsələləri müzakirə etdi. Prezidentin bu səfəri eyni zamanda Azərbaycan-Türkiyə münasibətlərinin bünövrəsində siyasi motivlərdən çox mənəvi dəyərlərin olduğunu sübut etdi və bura ortaq tarix, din, mədəniyyət, eyni soy kökə malik olmaq prinsipləri daxildir. Hər vaxtınız xeyir, mövzumuzu Azərbaycanın İstanbuldakı baş konsulu olmuş Səyad Aranla müzakirə edəcəyik. Xoş gördük Səyad müəllim. Xoş gördük. Səyad müəllim, müsahib kimi sizin seçməyimiz əbəs yeri olmadı. Siz Türkiyədə yaşamışsınız, orada işləmişsiniz, Türkiyəni dərindən bilən insansınız. Və biz buna görə də Prezidentin Türkiyə səfərini sizinlə müzakirə etmək qərarına gəldik. Prezident seçiləndən sonra ilk səfərini ənənəvi olaraq Türkiyəyə etdi. Sizcə Azərbaycanın Prezidentinin Türkiyəyə səfəri nəyin göstəricisidir? Əbədi qardaşlığımızın, bunun kökləri nə ilə bağlıdır? Biz tarixən həm dili, həm dini, həm tarixi kökləri, mədəniyyəti ilə eyni xalqıq. Təsadüfü deyil ki, bir millət, iki devlet dedi Ulu Öndər. Təsadüfü deyil ki, türklər, o cümlədən Atatürk, Azərbaycanın sevinci, sevincimiz, kədəri, kədərimizdir dedi. Və bu iki, belə deməyə adamın dildə gəlmir. Əslində demək istəyirəm ki, yəni biz bir millətik və bunu dahilər ifadə ediblər. Amma bu iki ölkənin insanlarının bir-birinin həyatındakı, tarixindəki rolu əvəzsizdir. Dünyada iki xalq tapmaq olmaz ki, Azərbaycanla və Türkiyə qədər bir-birinə yaxın olsunlar, doğum olsunlar. Hamımızın ürəyində, hələ Sovetlər dövründə bir Türkiyə sevdası var idi. İstanbulu Vremya verişindən göstərəndə biz çox böyük həsrətlə o boğaza, o şəhərə, o tarixi memarlıq nümunələrinə baxırdı. Və aradan keçən o illər ərzində bu qardaşlıq məhəbbətini, duyğularını heç bir qüvvə söndürə bilmədi. Azərbaycanın bir çox aydınları Türkiyədə yaşadılar. Azərbaycanın Cumhuriyyət dövrünün bir çox qurucuları və yaxud da ki, böyük qələm sahibləri buradakı Bolşevik Komünist Partiyasının təzyiqlərinə dözə bilməyərək Türkiyədə yaşamağa məcbur oldular.
Böyük Məmmədəmin Rəsulzadə Türkiyədə fəaliyyətini davam elətdirdi və uzun müddətdə Azərbaycanın istiqlaliyyəti yolunda orada da baxmayaraq ki, kənarda idi, mübarizə apardı. Əlbəttə, bütün bu mübarizələrin hamısı Ulu Öndər Heydər Əliyevin vaxtında özünün ən yüksək səviyyəsinə çatdı və o müstəqillik, o ifadə olunan Azərbaycanın bağımsızlıq ideyaları, hansı ki, onların bəziləri, necə deyərlər, gəlib çatdılar və yaxud da ki, əksəriyyətinin böyük övladları Azərbaycanın müstəqillik dövrünü gördülər. Türkiyə Azərbaycanın müstəqilliyini tanıyan birinci ölkədir. Türkiyə Azərbaycanın bütün o təlatümlü çağlarında yanında olub. Türkiyənin bütün prezidentləri Azərbaycanla bağlı həmişə ən qəti mövqe sərgiləyiblər və Azərbaycanın haqq işini müdafiə edən bir mənalı şəkildə ilk dövlətdir. O, belə deyək, onlardan başqa bu yer üzündə bizi müdafiə edən o dərəcədə, yəni konkret, qəti mövqe nümayiş elətdirən ölkə yoxdur. Ona görə də Azərbaycan prezidentinin seçkidən sonra ilk səfərini Türkiyəyə etməsi təbiidir, qanuna uyğundur və qarşılanma prosesindəki o məhəbbət, o sevgi də açıq-aşkar bunu göstərdi. Prezidentin Türkiyəyə səfərləri çox olub. Bu dəfəki səfər daha çox nə ilə diqqət çəkdi? Bu dəfəki səfər xüsusən iqtisadi mənada bir çox müqavilələrin imzalanması ilə diqqət çəkdi. Bax, Star zavodunun açılışı, sonra neftarıma Petlim neftarıma limanının açılışı, sonra neftarıma zavodunun yenə də açılışı, bütün bunların hamısı bu səfərin əsas məzmununun təməlini təşkil edən məsələlər idi. Və inşallah qarşıda TANAP-ın açılışı da çox böyük bir tarixi hadisə olacaq və Azərbaycanın Türkiyə üzərindən Avropaya çıxışını daha da böyük həcmdə nümayiş elətdirəcək. Bilirsiniz ki, hər bir dövlətin gücü onun iqtisadi gücündədir, nailiyyətlərindədir. Azərbaycan təbiətin ona bəxş etdiyi iqtisadi, yeraltı, yerüstü sərvətlər nəticəsində çox qüdrətli bir ölkədir. Azərbaycanla bağlı bir çox məsələlərin də hələlik həll olunmamasının mən belə hesab edirəm ki, əsas səbəblərindən biri dünyanın bir çox ölkələrinin Azərbaycandan pay almaq arzularıdır, əslində ehtiraslarıdır. Çünki onlar Azərbaycandakı situasiyanı gözəl bildikləri halda, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsində Azərbaycanın tam mənada haqlı olduğunu bilə-bilə bu məsələlərdə bəzən seyirci mövqe tuturlar, bəzən ikili standartlardan əl çəkmək istəmirlər, nəyin bahasına olursa olsun Ermənistanın müdafiəsinə çalışırlar. Məğzində durur Azərbaycandan onların almaq istədikləri, umacaqları pay. Əlbəttə, enerji sahəsində. Ancaq biz bunu qonşu dövlət Gürcüstanla daha böyük ölçüdə Türkiyə ilə həyata keçirmək niyyətindəyik. Çünki bu həm qardaşlıq borcumuzdur, həm vəfa borcumuzdur, həm də ki, bizim üçün ən lazımlı və ən uyğun iqtisadi marşrutdur. Siyad müəllim, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan da birgə mətbuat konfransında belə bir ifadə işlətdi ki, Türkiyə Dağlıq Qarabağ münaqişəsinin nizamlanmasında hər cür dəstəyi göstərməyə hazırdır. Sizcə bu dəstək nədən ibarət ola bilər? Əvvəla bu dəstək çoxdan göstərilib. Birinci, Türkiyə Ermənistanın ümumiyyətlə sülh danışıqlarına gəlməsini arzulamadığını hiss edərək sərhədləri bağladı. İkinci, Ermənistanla demək olar ki, minimum səviyyədə, çox minimum səviyyədə iqtisadi əlaqələri var. Üçüncü, beynəlxalq tədbirlərdə həmişə Azərbaycanı bir mənalı şəkildə müdafiə eləyir. Baxmayaraq ki, hörmətli prezidentimiz Cənab İlham Əliyev də onun o tarixi sözü Türkiyədə bugün də dillərdə əzbərdir. Bugün Türkiyənin prezidenti burada yoxdur, amma mən buradayam. Yəni o necə? Bir qardaş dövlətin başçısı kimi onu müdafiə elədi. İkinci, Türkiyə bizim indi şimal istiqamətində əlaqələrimiz həm məhdudlaşıb, həm də o qədər də geniş perspektivə malik deyil. Bizim dünyaya çox böyük çıxışımız Türkiyə vasitəsilə ola bilər. Bir zaman Bakı, Tiflis, Qars neft boru xəttini, sonra da Bakı, Tiflis, Ərzurum
qaz kəmərini ümumiyyətlə insanlar xəyal hesab edirdilər. Onlar güman etmirdilər ki, belə bir yol çəkilər və Azərbaycanın təbii sərvətləri Türkiyə üzərindən Avropaya çıxar və Azərbaycan dünyada çox məşhur enerji mənbəyi kimi bir qüdrət, güc sahibi ola bilər və onunla bir çox dövlətlər hesablaşmalı olarlar. Ondan sonra isə dəmir yol xətti vasitəsilə yenə də Azərbaycandan keçmək üzrə dünyanın şimalı ilə qərbinin birləşməsi, bir iki il tutaq ki, bundan qabaq əfsanə hesab edilən, bir nağla bənzəyən Pekin-Dehli dəmir yol xəttinin həyata keçəcəyi haqqında düşüncələr belə təsir bağışlayırdı. Amma bugün artıq bu reallığa çevrilməkdədir. İran da qoşulur Azərbaycan dəmir yoluna. O cümlədən Londondan Türkiyə, Ankara, İstanbula və yaxud da ki, bu xəttdən çıxaraq dünyanın o biri başına, o cümlədən Pekindən Londona, Pekindən Dehliyə böyük dəmir yolu xəttləri artıq həyata keçmək ərəfəsindədir. Bütün bu projelərin mərkəzi figuru, bütün bu projelərin qovuşu xətti Azərbaycandır. Yalnız Azərbaycan üzərindən keçməklə şərqdən qərbə, qərbdən şərqə bu dəmir yolları işləyə bilər. Qarabağ münaqişəsindən danışdıq. Uzun illər Türkiyənin ATƏT formatında Qarabağ münaqişəsində bir vasitəçi kimi iştirak eləmək məsələsi gündəmə gəlmişdi. Yəni ATƏT-in formatının dəyişməsi, indiki formatının dəyişməsi, yəni bu həmsədr dövlətləri sırasında kimin hansısa dövlətindən Türkiyənin əvəzlənməsi məsələsi gündəmdə idi. Sizcə bu nə vaxtsa reallaşa bilərmi və Türkiyə nə zamansa həmsədr dövlətlər sırasında olsa bu münaqişənin təsirinə yəqin ki, töhfəsini verəcək? Şübhəsiz ki, töhfəsini verər. Çünki nə gizlədək? Bu aydın məsələdir və bunu ümumiyyətlə nə yumşaq ifadə eləmək lazımdır, nə də sözü hansısa bir bədii obraza və yaxud bədii rəngə boyamaq lazımdır. Minsk qrupunun həmsədirlərinin üçü də Ermənistan tərəfindən adətən mövqə sərgiləyirlər. Yəni, niyə belə deyirəm? Axı göz görəti Azərbaycan ərazisinin 20% işğal olunub. Heç bir Minsk qrupunun üzvü bunu səmmi şəkildə etiraf eləmir. Yadınızdadır, Amerikanın səfiri var idi burada. Ona, hətta adını da deyərəm, Fərhad Tapdıqoğlu Kozlariç. Amerikanın səfiri. Kozlariçə sual verdi ki, siz Azərbaycanın ərazi bütövlüyünün ermənilər tərəfindən qəsb olunmasını etiraf eləyirsinizmi? Richard Kozlariç, Amerikanın Azərbaycandakı səfiri, qırmızılıqla bəyan elədi ki, mən təcavüzkarı barmağımla göstərə bilmərəm. Bunun üstündən biz bu Minsk qrupundan nə gözləyə bilərik? Bütün dünyanın, hamının bildiyi bir faktı onlar açıq aydın söyləmir. Mən buradakı keçmiş səfirə də onun evində tədbir keçirilirdi. Amerikadan bir din xadimi gəlmişdi. Mən çox belə yumşaq şəkildə dedim ki, siz artıq neçə ildir burada işləyirsiniz? Siz Azərbaycan torpaqlarının işğal edilməsini etiraf edirsinizmi? Böyrümdə oturmuşdu Pakistanın səfiri. Konkret adamların adını çəkirəm. Qafqaz müsəlmanları idarəsindən Fuad Nurullah. Sonra Azərbaycana daha bir neçə tanınmış adamları, siyasətçiləri. O elə bozardı, elə əhvalı pozuldu ki, dedi siyasətdə belə konkret suallar vermirlər. Deməli, söz tapmadın belə dedin. Dünya Azərbaycanın işğal olunmuş ərazisini bir çox böyük dövlətlər səmmi şəkildə ifadə eləmirlər. Və mən ona dedim ki, nə qədər ki siz bu həqiqəti etiraf eləmirsiniz, Qarabağ münaqişəsinin həlli uzanacaq, həll olmayacaq. Bugün Amerika Ermənistandakı bu dövlət belə deyək krizisindən çox təəssüflə bəhs eləyir. Ürəkləri yana-yana danışır. Sizi maraqlandıran nədir? Siz sizin böyük neft şirkətləriniz Azərbaycanla əlaqədar işləyərək sadə deyim, konkret deyim. Böyük pullar qazanırlar. Əgər burada bir şey olsa o pullardan yəqin ki, sizin əliniz çıxacaq. Və yaxud da ki, ümumiyyətlə, necə deyərlər, çomağın başı dəyişsə, siz çox böyük şeylər itirəcəksiniz. Niyə Azərbaycanla bağlı bu münaqişədə həqiqətin tərəfində durmursunuz? Biz sizə demirik ki, bizi müdafiə eləyin. Azərbaycanın hansı dövlət tərəfindənsə müdafiə olunmağına ehtiyacı yoxdur. Azərbaycanın sambalı var,
qüdrətli dövlət başçısı var. Dünya dövlət başçıları ilə bərabər şəkildə siyasi diskursiya girib öz mövqeyini ifadə eləmək qabiliyyəti var. Bizi də müdafiə edən bəzi dövlətlər var. Amma siz bütün bunları bilərəkdən Azərbaycanla bağlı həqiqəti etiraf etmirsiniz və ümumiyyətlə Azərbaycanın naminə xoş bir söz işlədmirsiniz. Afrində əməliyyatlar keçirən Türkiyə. Bəli. Eyni əməliyyatları Dağlıq Qarabağda keçirə bilər. Bu biraz mürəkkəb sualdır. Çünki situasiyanın özü mürəkkəbdir. Niyə? Türkiyə NATO üzvüdür. Əgər belə bir hadisə olsa, digər NATO dövlətləri də Türkiyəyə müəyyən mənada dəstək verməlidir. Və yaxud, ümumiyyətlə nə hərbi, nə texniki cəhətdən dəstək verməsə də, sözdə məcburdur ki, Türkiyəni müdafiə eləsin. Çünki eyni bu hərbi blokun nümayəndələridirlər. İkinci tərəfi, şübhəsiz ki, Ermənistanla müqaviləsi olan Rusiya buna biganə qalmayacaq. Çünki onlar bu barədə müqavilə bağlayıblar ki, üçüncü bir dövlət Ermənistana hücum eləyərsə, hər iki dövlət eyni cəbhədə mövqe tutmalıdır və mübarizə aparmalıdır. Ona görə olmaz. Həm beynəlxalq hüquqa ziddir, həm də ki, ümumiyyətlə, dünyada çox böyük bir qarşılıq əmələ gələ bilər. Düzdür, Gürcüstanda Rusiya bunu elədi. Amma təəssüf ki, Amerika və dünyanın bir çox dövlətləri sözdə Gürcüstanı müdafiə eləyərək, bugün də sözdə Ukraynanı müdafiə eləyərək əməli yardım göstərə bilmirlər. Təəssüf ki, böyük dövlətlərin əksər vaxtda mövqeyləri sözlə ifadə olunur. Konkret hərbi siyasi güclə yox. Prezidentin səfəri zamanı orada iki ölkənin müdafiə nazirləri arasında şəxsi heyətin mübadiləsinə dair də protokol imzalandı. Ümumiyyətlə, sizcə bu səfər Azərbaycan və Türkiyə hərbi müttəfiqliyi istiqamətində ciddi addımların atılmasına öz təsirini göstərəcəkmi? Tamamilə göstərəcək. İndi, əlbəttə, həm açılması düzgün deyil. Elə şeylər var ki, onlar ayrı-ayrı qurumların işidir, onların mövqeyləridir. Tutaq ki, ayrı-ayrı insanların müdaxilə eləməsi və yaxud bu barədə açıqlığı ilə söhbət etməsi düzgün deyil. Lakin, hər iki dövlətin siyasi hərbi birləşmələri arasında, ümumiyyətlə, bu sahədə ciddi uğurlar var. Təcrübə mübadilələri, müəyyən taktiki məsələlərdə birgə iştirak eləmək məqsədləri, sonra uzaq strateji niyyətlər, bütün bunların hamısı çox yüksək səviyyədə danışılıb, mövqeylər müəyyənləşdirilib və Türkiyə həmişəki kimi arxamızdadır. Bu axırıncı görüşdə də hər iki dövlət başçısı bunu etiraf elədilər ki, biz həmişə bir-birimizin yanında olmuşuq və bundan sonra da olacağıq. Prezident İlham Əliyev bu barədə öz qəti mövqeyini bəyan etdi. Əlbəttə, bunlar həmin o dediyimiz hərbi müttəfiqliyin niyyət protokollarında bir sıra məsələlərdə imzalanmış sənədlərin gələcəyə yönəlik hazırlıq qürurundan və həm də keyfiyyətindən irəli gələn ifadələrdir, arzulardır ki, söylənilir. Ordularımız arasında bəli, çox gözəl münasibətlər var. Bizim ordu rəhbərlərinin ən müxtəlif ranglarda tez-tez görüşləri olur. Hərbi şəxslərin oxumaqla bağlı, təhsillə bağlı, yeni texnologiyaları mənimsəməklə bağlı qarşılıqlı görüşləri olur, səfərləri olur. Bütün bunların hamısı bəyan edir ki, bir mənalı şəkildə Allah eləməmiş hər hansı bir hadisə baş verərsə, hər halda Türkiyə ordusu bizi müdafiə eləyəcək, bizim tərəfimizdən çıxış eləyəcək və onun bu məsələlərə ciddi şəkildə qarışması Azərbaycana uzanan xain əllərin kəsilməsi demək olacaq. Ümumiyyətlə, Səhət müəllim, bu səfər yekun olaraq deyə bilərsiniz ki, Azərbaycana nə vəd etdir? Təhlükəsizlik mənasında böyük arxa, güvən. İkinci, iqtisadi mənada bu dəfəki deməli, görüş, xüsusən iqtisadi sahədə bizim həm çox planlı, həm də çox uğurlu layihələrin imzalanmasına səbəb oldu. Azərbaycan Türkiyəyə 14 milyard dollar, Türkiyə isə Azərbaycana 12 milyard dollar sərmayə qoyur.
Bu gün həm Azərbaycana ən çox sərmayə qoyulmasında, həm də Türkiyə sərmayə qoyulmasında bu iki dövlət bir-birinin həyatında birinci yeri tutur. Bu qarşılıqlı etimadın, qardaşlıq münasibətlərinin, eyni zamanda tarixdən üzübəri gələn Türkiyə-Azərbaycan dostluğunun ən böyük təzahür formasıdır. Çox sağ olun, Səhət müəllim, təşəkkür edirəm. Xatırladım ki, qonağımız Azərbaycanın İstanbuldakı baş konsulu olmuş Səyad Aran idi. Biz onunla Prezident İlham Əliyevin Türkiyə səfərini müzakirə edirdik. Sağ olun.